Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi ictimai iaşa sahəsində fəaliyyət göstərən sahibkarlara müraciət edib. Agentlikdən Real TV-yə verilən məlumata görə, kafe və restoran sahiblərinin müəyyən edilmiş qaydalara əməl etməsinə ciddi nəzarət olunacaq. Qayda pozuntuları aşkar olunmuş iaşa obyektlərinin fəaliyyəti məhdudlaşdırılacaq və digər inzibati cəza tədbirləri görüləcək. Nazirlər Kabinetinin 237 sayılı qərarına son edilmiş düzəlişə əsasən hər bir ictimai yaşa müəssisəsi daxili qaydada məsul şəxs təyin edərək məsul şəxslərlə bağlı məlumatı Qida Təhlükəsizliyi Agentliyinə müvafiq şəkildə göndərilməlidir və onu da qeyd edim ki, bugünə qədər bir sıra ictimai yaşa müəssisələri həmin məlumatları rəsmi qayda təqdim ediblər. Ancaq təəssüf ki, hələ də bu məlumatları təqdim etməyən ictimai yaşa müəssisələri də mövcuddur və onları bir daha qalan bir neçə gündən istifadə edərək bu məlumatları göndərməyə çağırıram. Eyni zamanda bildirmək istəyirəm ki, pandemiya dövrünün tələblərinə və mövcud qanunvericilik çərçivəsində fəaliyyət göstərməyən ictimai iaşə müəssisələri aşkar olunarsa, deməli həyata keçirilən monitorinqlər zamanı həmin ictimai iaşə müəssisələri ilə bağlı qanunverici çərçivəsində tədbirlər görüləcək və eyni zamanda onlar inzibati məsuliyyətə cəlb olunacaqlar. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın karantin rejiminin yumuşaldılması ilə bağlı qərarına əsasən fevralın 1-i saat 00-dan etibarən Azərbaycan ərazisində ictimai iaşa obyektləri, eləcə də restoran, kafe və çay evləri və bu kimi digər məkanlarda müştərilərə saat 06:00-dan 00:00-adək yerində xidmətlər bərpa olunur.